Buyurun. Son 3-4 gündür ki Rusya'da, o cümleden büyük şehirlerde, yani Moskova'da, Peter'de, Covid-19'un, yani onu siz de izleyebilirsiniz, onların Səhiyyə Nazirliyinin sähfəsine girmeyle. Birdenbire bir neçə dəfə çoxalıb. Yani belə bir sizə məlumatlar gəlir ki, burada ki, tonqalda yandırdılar və bir hissəsini Ukrayna tərəfi artıq infeksiya mənbəyi olduğuna görə dəfn elədi. Mən tam səmimi və böyük məsuliyyətlə deyirəm ki, Rusiya tərəfinin itkiləri 20 min nəfər ərəfəsindədir. Bu fikirləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində Kiyevdən canlı bağlantı vasitəsilə qonaq olan Qubadlı rayonunun sabiq icra başçısı Ukrayna Zabitlər Birliyinin rəhbərliyində təmsil olunan soydaşımız Polkovnik Elxan Nuriyev səsləndirib. O bildirib ki, Rusiyada COVID-19 infeksiyasına yoluxanların sayı birdən-birə artmağa başlayıb. Soydaşımız buna səbəb olaraq Rusiya tərəfinin döyüşdə ölən hərbçiləri üzərlərinə benzin tökərək tonqalda yandırmasında görür. O, Ukrayna tərəfində isə dəfn etdikləri şəxslərin ad və soyadının yazıldığını, tabuta qoyulduğunu, hətta xristiyan qaydası ilə ümumi dua oxunduğunu deyir. Buyurun. Son 3-4 gündür ki, Rusiyada, o cümlədən böyük şəhərlərdə, yəni Moskvada, Peterdə, COVID-19-un, yəni onu siz də izləyə bilərsiniz, onların Səhiyyə Nazirliyinin səhifəsinə girməklə, birdən-birə bir neçə dəfə çoxalıb. Yani belə bir sizə məlumatlar gəlir ki, burada ki, tonqalda yandırdılar və bir hissəsini Ukrayna tərəfi artıq infeksiya mənbəyi olduğuna görə dəfn elədi. Bir hissəsi heç bilinmədi, krematoriyalarda dəfn olundu, bir hissəsi Belarusiyada açındı. Mən tam səmimi və böyük məsuliyyətlə deyirəm ki, Ukrayna Rusiya tərəfinin itkiləri 20 min nəfər ərəfəsindədir. Biraz çoxdur, biraz azdır demək çətindir. Çünki bax indi belə maşınlar, avtomobillər gedirlər. Yol boyu partizanlar hücum eləyir. Yəni Ukraynanın ərazisi çox böyükdə bilirsiniz. 604 min kvadrat kilometrin təxminən 400 min kvadrat kilometri müharibə şəraitindədir. Qərbi Ukraynanın bir neçə vilayəti kənarda qalmaqla halbuki onlara da hücum olunur, raket hücumları. Amma onlarda belə deyək, canlı qüvvə, yəni döyüşmür ərazilərdə. O mənada tam hesablamaq olmur. Bəli, Tongarda deməli özdə üzr istəyirəm, bu sinizm deyil, elə bizim axırıncı çərşənbənin günüydü. 16-sıydı, 15-sıydı yadımdan çıxıb, 16-sıydı gerək ki, ilaxır çərşənbə günü. 15-16 nəsə yadıma gəlir ki, 15-i bəli, 22-si də düzdür, 22-si çünki düşmədi, bəli. 15-i. Deməli, üst-üstə qaladılar, benzini töhdülər, elə bil ki, nə bilim, ağac topası yandırırlar, ya nəsə. Sonra da yeri tranşeyi qazırlar, çürüyüb tökürlər ora, üstünü də bir dənə Stalin o dəmir kaskasını qoydular ki, burada güyənəm, qardaşlıq məzarı, belə-belə şeylər çox oldu. Amma Ukrayna tərəfi dəfn elədiklərinin hamısını nömrələdi, təbii ki, o, həm də gələcəkdə ola biləcək məhkəmə prosesləri üçündür. Hamısı nömrələndi, kimin adı, familiyası, yəni soyadı var idisə yazıldı, götürüldü, hamısı tabuta qoyuldu. Necə deyirlər, xristiyan qaydası ilə ümumi bir dua da oxundu, hətta, yəni ümumi oxundu, tabi belə götürüb personal oxunmadı. Yəni ki, ay Allah, özün bilərsən, sənin işindir, yəni biz bunları bağışlamırıq, sizlikdir yəni.